Rusiyada növbəti üsyan və ya inqilab olabiləcəyinə dair siqnal var. Eyni zamanda bir çox insan baş vermə ehtimalı olan üsyana dəstək ola bilər. Bu barədə Ukrayna Prezidenti Volodymyr Zelenski Amerika Birləşmiş Ştatlarının ABC News telekanalına müsahibəsi zamanı bildirib. Prezidentin sözlərinə görə Wagner özəl hərbi şirkətinin təsisçisi Yevgeni Prigojinin hakimiyyətə qarşı üsyanı Rusiya rəhbərliyinin zəiflədiyini bir daha üzə çıxardı. Ukrayna Prezidenti Wagner hərbi qruplaşmasının hərbçilərinin şimaldan hücum etməyəcəklərinə əmin olduğunu bildirib. Yevgeni Prigojinin üsyanı Vladimir Putinin liderliyindəki zəifliyi ortaya çıxardı. Onlar özləri özlərini dayandırmaq qərarına gəldilər. Çünki Putinin Rusiya daxilində ordusu yoxdur və mülki əhali təhlükədədir, deyə Volodymyr Zelenski müsahibəsində bildirib.